Bakı Dövlət Universitetində akademik Rəfiq Əliyevanın anadan olmasının 90 illiyinə həsr olunmuş nəzəri və təcrübi kimyanın müasir problemləri mövzusunda beynəlxalq elmi konfransının açılışı olub. Əvvəlcə dövlət himni səsləndirilib. Torpaqlarımızın azadlığı uğrunda şəhid olan soydaşlarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Rektor Elçin Babayev bildirib ki, Rəfiq Əliyeva ziyalılığı, kübarlığı, müdrikliyi, dövlətinə sədaqəti ilə onu tanıyanların hər biri üçün insanlıq nümunəsidir. Onun rəhbərliyi ilə 2 doktorluq və 20 namizədlik dissertasiyasını müdafiə edildiyini diqqətə çatdırıb. Akademikin qızı Professor Sevinç Hacıyeva, Rəfiqə xanımın əsil pedagog, elm fədaisi, gözəl ana, mübariz vətəndaş olduğunu bildirib. Daha sonra dünya şöhrətli alim, Nobel mükafatçısı Əziz Səncərin konfrans iştirakçılarına təbrik məktubu oxunub. İSESCO baş katibinin elm və texnologiya üzrə müşaviri Məhəmməd Şərif isə konfransın kimya elminin inkişafına böyük töhfələr verəcəyinə əminliyini bildirib və burada olmağından məmnun olduğunu qeyd edib. Bu Professor Rəfiqə Əliyevanın xatirəsinə həsr olunmuş beynəlxalq ənənəvi müasir konfransdır. Burada siz möhtəşəm kimya natiqlərinin çıxışlarını dinləyəcək və müasir kimyəvi prosesləri, digər universitetlərin bu sahədə apardıqları araşdırmaları öyrənə biləcəksiniz. Mənimlə birlikdə türk alimləri və professorları sizinlə çox dəyərli məlumatlar bölüşəcək. Ümid edirəm ki, növbəti 2 gün ərzində də eyni maraqla qarşılanarıq. Biz əvvəllərdə Bakı Dövlət Universiteti ilə xüsusilə elm və texnologiya sahəsində bir sıra layihələr imza atmışıq. Tibb sahəsində bərabər atdığımız addımlardan əlavə, bir neçə ay əvvəl PEC modelləri ilə bağlı işgüzar təlimdə və beynəlxalq elmi kosmik forumda da birgə idik. Çıxış edən digər qonaqlar Rəfiqə xanımın Azərbaycan elminin təhsilinin inkişafına misilsiz xidmətlər göstərdiyini vurğulayıblar. Sonra Sağlamlıq və Ekologiya Beynəlxalq Elmlər Akademiyasının prezidenti akademik Walter Kofflerin rektor Elçin Babayeva təbrik məktubu səsləndirilib. Qeyd edək ki, 2 gün davam edəcək konfransın əsas məqsədi dünyanın müxtəlif universitet və elmi tədqiqat institutlarından fəaliyyət göstərən tədqiqatçıları bir araya gətirmək, əldə edilmiş ən mühüm nəticələri müzakirə etməkdir. Zeynəb Rzayeva, Mətin Abdullah Soy, Sevinç Bağırova, Zahid İbrahimov, BDU Xəbər.